bir gün səhər efiri bitəndən sonra Space televiziyasında Avoda müəllimin müavini Nərman müəllim mənə çağırdı ki, Səidə xanım, biz yanvar ayının 1-dən verilişi saxlamaq məcburiyyətindəyik. Səbəbini soruşdum. Biz televiziyanın kommersiya reklam hüquqlarını vermişik New Media'ya və New Media qərar verir ki, televiziyada hansı veriliş olacaq, hansı veriliş olmayacaq. Və New Media deyib ki, səhər efiri ciddi bir proqram olduğuna görə biz ora sponsor gətirə bilmirik. Məsələn, orada qaraq reklam eləyə bilmirik, mayonez reklam eləyə bilmirik. Və ona görə də səhər efiri bağlanmalıdır. Gündüz aydın olsun Azərbaycan xalqı. Pərdənin arxasına keçmişəm, gördüyünüz kimi. Çünki pərdə arxası söhbətlər eləmək istəyirəm. Deməli, Səidə Bəkir qızını, bu qeyrətli Azərbaycan xanımını Space-dən uzaqlaşdırırlar. Və New Media, hansı ki, bildiyimiz bu şouları yaradan, ölkədə bu mediada çaxnaşmanı salan, millətin ruhunu koruyan, nə bilim, hamısını da izah eləyəcəm. Bu media qayıdıb deyib ki, Səidə xanıma, biz reklamlarımızı, sizin verilişiniz ciddi fikirdir, sizin verilişə reklamlarımızı soxuşdura bilmirik. Türkün məsələ, ayıb olmasın. Media, siz o reklamları soxuşdurmaq məsələsi deyil. Siz kimləri soxuşdura bilmirsiniz? Lütlənənləri soxuşduramırsınız. Oğraşları o efirə soxuşduramırsınız. Biqeyrətləri soxuşduramırsınız. Zay ora burası açıq olan müğənniləri soxuşduramırsınız. Arvadından qaçan, pozğun arvadını axtaran kişiləri soxuşduramırsınız. Gündə birindən yatan qadıncığazları soxuşdura bilmirsiniz. Uşağını atan anaları soxuşdura bilmirsiniz. Sonra pulla nə cürsə hüququ oxuyan bəzi dırnaqarası hüquqşünasları orada hüquqşünas kimi müsiflərə soxuşdura bilmirsiniz. Yəni bunlar soxuşdura bilmirsiniz. Millətin ruhunu korlaya bilmirsiniz Səidə xanımın verilişində. Siz orada boşanmaları təbliğ eləyə bilmirsiniz Səidə xanımın verilişində. Bax, ona görə də Səidə xanım sizə sərf eləmir. Səidə xanım ciddi insandır. Səidə xanım xalqını, dövlətini çox sevən bir qadındır. Ona görə də sizə elə bir aparıcı sərf eləmir. Siz gedin medalları asın. O medal qazananlar var, şou yaradıb medal qazananlar, təşəkkürnamələr alanlar sizlər tərəfindən. Gedin onları qabağa çəkin. Onlar qoyur xalqın olmayan, yəni ki, ruhunu biraz da korlasın. Ruh qalmayıb. İnsanlarda, xalqımızda bax bu sizin mediaya görə ruh qalmayıb. Hər bir şeyi korlamısınız. Siz məqsədinizə çatırsınız. Ancaq hər bir şeyin həddi var. İnşallah ki, sizə bir gün son qoyulacaq. Səidə xanım, mən sizin xətrinizi, sizə böyük dəyər verdiyim bir vətəndaş kimi da belə deyək. Mən sizdən xahiş edirəm. Gəlin ASTV-yə. Valla sizi kimi qeyrətli insanları bu xalq axtaracaq. Hara getsəz də axtaracaq. Yəni gəlin ASTV-yə. Biz ASTV ilə böyümüşük də Səidə xanım. Biz ASTV ilə böyümüşük. Ona görə də bugünkü gün Səidə xanımlar var. Düzdür, bəzi bizim nəsil aparıcılar var ki, mən söhbət edirəm 80-ların, 70-lərin aparıcılarına, hansı ki, təvəllüd baxımından. O insanlar indi bugünkü gün nəyəsə görə satılıblar, xalqa ancaq şoularla millətin ruhunu korlamaq istəyirlər. Amma sizə dediyim odur ki, ASTV-nin ruhunda böyümüşük biz. ASTV-nin gözəl təbliğatına. Mən şəxsən ASTV-yə buradan da yeri gəlmişkən Rövşən müəllimə şəxsən tanışlığımız var və buradan da birbaşa salamlarımı çatdırıram. Və o kinoda var edir, sükanı belə saxla. ASTV həmişə sükanı elə saxlayıb. ASTV heç vaxt xalqı pozmayıb. ASTV ola bilər kimlərəsə xoş gəlməyən, ola bilər kimlərsə deyər ki, ASTV hansısa yalan məlumatları şişirdirilmiş hansısa bir şeydir. Təbii ki, o dövlətimizi sevməyən insanlar da onu deyər. Amma ASTV-ni elə bəyənməyə, bugünkü gün bu cür zay kanalları soxuşdurdular bizə. Şəxsən mənim evimdə və məni kimi minlərlə, milyonlarla insanın evində, ləyaqətli insanların evində o şoular olan kanallara baxılmır. Bizə lazımdır Səidə xanım kimi ləyaqətli aparıcı, hansı ki, ancaq dövlətini, xalqını sevir. Ancaq onlar sevir. Yəni, başqa məqsəd yoxdur ortada. Allah Səidə xanım sizi qorusun. Gəlin valla ASTV-yə. ASTV elə doğrudan da adı kimi də Azərbaycan TV-sidir. Gəlin ora, biz sizi daimə dəstəkləyirik. Bu New Media kimləri pulla alır, kimlərə şərait yaradır, neyniyir, özləri bilərlər. Əsas odur ki, mən bir vətəndaş kimi mən o kanallara baxmıram. Açığı birbaşa da belə səslənirəm. Mən nə zaurlara baxıram, nə xoşqədəmlərə baxıram, nə elgizlərə baxıram. Nə bilim, o şou yaradanın heç birlərinə baxmıram. Mənim bir dənə baxacağım bəzi, məsəl üçün, aparıcılar var ki, onlara hörmətlə yanaşıram və baxıram. O adını sadaladığım insanların heç birinin verilişinə baxmıram. TikTokda da gəlirlər, çıxırlar qabağımıza. Məcburiyyət qarşısında hardasa baxırıq bir dəqiqəli, o da əsəb çəkirik deyə çeviririk o tərəfə. Allah xalqımızı, dövlətimizi qorusun. Allah Səidə xanım kimi sözünü deyən, vətənini, dövlətini sevən, şoular yaratmayan, xalqın balasını öz balası kimi, xalqın qeyrətini öz qeyrəti kimi qoruyan aparıcılarımızı qorusun. Allah sizi qorusun, Azərbaycan xalqı.